Bölgelerde pambıq səfini başlayıb, Sabirabad fermerleri əkin xərclərinin çox olduğunu ve bu sahaya marağın azalacağını deyirlər. Torpaqlar şumlanıb, arata qoyulub, mala çəkilib. İndi sahələrə çiğit səpilir. Sabirabadlı fermerlər əlverişli havadan yararlanaraq işlərini qısa müddətdə yekunlaşdırmağa çalışır. İntensiv əkin gedir. Pambıq üçün də deyək ki, aprelin 2-ci, 3-cü 10 günlüyə, yəni yaxşı müddət sayılır. Torpaq seçimi məsələləri şirkətlər tərəfindən bu illəri hesab edir ki, yaxşı götürülüb. 3000-ə yaxın fermerlə də müqavilə bağlanıb. Bu da keçənki səviyyədədir. İndiyə qədər 7 pambıqçılıq müəssisəsiyle ümumilikdə 12.500 hektara yaxın müqavilə bağlanıb. Hal-hazırda müqavilələrin də artımı gözlənilir, bağlanması prosesi də gedir. Amma məhsuldarlıq daha çox ola bilər. Bu sahədə fermerlərin üzləşdiyi çətinliklər aradan qaldırılarsa. Deyirlər ki, ötən il intensiv yağışlar və yayılan xəstəlik səbəbindən yerli toxum demək olar ki, istehsal edilməyib. Buna görə də indi daha çox Türkiyədən və Yunanıstandan gətirilən toxumlar səpilir. 23 ildir pambıqçılıqla məşğul olan Əfras Əsgərovun fikrincə, son illər toxum qiymətlərinin və dərmanların bahalaşması bu sahəyə olan marağı azalda bilər. İşçilər gəlib günü 10 manata işləyirlər, çini 20 manata işləyirlər. Sonra dərmanlar, kübrələr çox bahadır. Toxum biz 7 ildir deyək ki, hələ bir addım atılmayıb toxum istehsalı ilə bağlı. Səsim, mən özüm bir 50 hektara yaxın Yunan sort əkəcəm. Bir də qalan deyək ki, bəyaz altın, paragen bu sortlardan istifadə edirik. Təkliflərimi də ümumiləşdirib göndərmişəm Kənd Təsərrüfatı Nazirliyinə. Azərbaycanda yerli toxum istehsal olunmalıdır, lifsiz toxum istehsal olunmalıdır. Bu, misal üçün, indiki vəziyyətdən çıxmağın birinci şərti budur. Sonra dərman istehsalı, istəyir alaqotlarına qarşı, istəyir zərər verici, yan vericilərə qarşı. Bu il 150 hektar sahədə pambıq becərmək istəyən fermer Fəxrəddin Əsgərov da eyni fikirlədir. Deyir ki, əvvəllər bir hektarlıq ərazidə pambıq əkini 700-800 manata başa gəlirdisə, indi 1200 manatı ötür. Dərmanların həm baha, həm də keyfiyyətsiz olması işlərini lap çətinləşdirir. Dərmanlar, kübrələr hamısı bahadır. İndi eləsi görürsən, gəlirsən, dərman vurursan, elə güclü effekti vermir. Yəni qurtlara məsəl üçün təsir eləmir. Elə dərman var qırır, 2 günə sonra yenə görürsün həmin qurtlar ayılır. Elə dərmanlar yetmək lazımdır ki, məsəl üçün müddətli 20 gün yəni, vurub suvarmağa başlayanda biliyorsun suyun içində gəldi. Məcburuq ki, o yer quruya, ondan sonra başlayacak dərmanlama sistemi elə o da ki, əlimizdən alır bağlı. Fermerlərin səsləndirdikləri problemlərlə bağlı Kənd Təsərrüfatı Nazirliyinə müraciət etdik. Bildirildi ki, bu nazirliyə aid məsələ deyil. Fermerlər yaranan problemlərlə bağlı müqavilə bağladıqları şirkətlərə müraciət etməlidirlər. Mirəl Əkbər Hüseynov, Səbinə Qurban, ARB Xəbər, Sabirabad.